Mən Taliyevə Ayşən, Kateysən MB sənətkarlıq qrupunun üzvüyəm. Azərbaycanda bir çox sənətkarlıq nümunələri vardır. Bunlara misal olaraq heykəltaraşlığı, rəssamlığı, memarlığı, oymaçılığı, dəmirçiliyi, misgəriyi, papaqçılığı və s. kimini misal göstərmək olar. Biz Gəncə şəhərində olan sənətkarlıq nümunələri üzrə araşdırmalar apardıq. Mən Könüllü Şabanova Fidan. Azərbaycan memarlığı barədə məlumat toplayıram. Memarlığın yaranması və təkmilləşməsi inkişafa diqqətə layiq hadisədir. Gəncədəki butulkalı evi buna misal olaraq göstərmək olar. Bu ev nəinki Azərbaycanda, həmçinin Azərbaycandan kənarda da tanınır. Məlumat verərdiniz bizə. 1966-cı ildə tikilib. 66-67. O vaxtçı qardaş gəldilər müharibəyə. Müharibədə bir qardaşı itkin düşür. Bu tikən adam gəlir və Azərbaycandan gedib şəhid olanlar olur. 44-45-də. Abidə gedir də bütün iləvi belə bir qardaşının Azərbaycandan gedib şəhid olanların şərəfinə tikib də bir. O vaxt gəlib tikib olan şərəfinə. Onları yaşatmaq da, elə bir gəlib bütün dünya baxır, çəkir, yad edir, yaxşı yolu. Bəs yaxşı, belə deyək, niyə tutulmaq? İbrahim Cəfər. Bəs o, niyə tutulmaq? Evdə deyib, elə bir şey, yəni, elə bir qeyri-adi bir şey tikəcəm ki, yəni, heç bir yerdə elə şey olmayacaq. Mən könüllü İbrahimova Nərmin, dəmirçilik sənəti haqqında məlumat toplayıram. Dəmir eradan əvvəl 2-1-ci minillikdə kəşf olunmuş və insanların həyatında böyük əhəmiyyət kəsb etmişdir. Bu sənətin tarixi də olduqca qədimdir. Dəmirçilik zəhmət tələb edən sənətdir. Bu işdə əsas məqsəd səbirli və təmkinli olmaqdır. Bugünkü dövrdə təəssüfləndirən yeganə məqam isə gənclərin bu sahəyə marağının az olmasıdır. Ancaq müasir texnikanın inkişafına baxmayaraq, dəmirçilik tələbat doğuran sahədir və xalq tərəfindən yaşadılır. Dəmirçilik işi köməklə, 2 nəfərlə hasil olur. Yəni, burada toxma qurmağa böyük ehtiyac var. Oğlumla işləyirəm. Yaxşı vəzifə. Oğlumla işləyirəm. Oğlum, məsələn, toxma vurur. Mən də nalı düzəldirəm. Könüllü Qocayeva Səmayə rəssamlıqla bağlı araşdırmalar aparıram. Rəssamlıq sənətinin Azərbaycanda yaranması eramızdan əvvələ təsadüf edilir. Bu ən yaxşı nümunə Qobustan qaya üstü rəsimlərini misal göstərmək olar. Necə oldu rəssamlığa maraq yarandı? Kiçik yaşlarımdan bəri artıq bu işlə məşğulam və bu sahədə özümü xeyli irəlilətmişəm. Təbii ki, rəssamlıq bildiyimiz kimi eramızdan əvvəl ilk dəfə başlayıbdı və o vaxtlar sini qablar üzərində işləyirdilər ilk dəfə olaraq və ən böyük nümunəndə Qobustan qayaüstü rəsimlərini göstərə bilərik. Çəkdiyiniz rəsmin adı nədir? Məişət. Çox sağolunuz, əlaqlar. Mən Könüllü Hüseyin Quliyev və Aygün sənətkarlığın inkişaf etmiş sahələrindən biri olan xalçaçılıq haqqında öyrənirəm. Gəncədə sahənin inkişaf mərhələləri belədir. Xanım, bu əsərin adı nədir? Bu əsərin adı Kəlimə. Bu əsərin müəllifi kimdir? Bu əsərin müəllifi Osmanlı Fayyidir. Necə oldu bu sənəti sevdiniz? Valla evdə topladılar, gördüm mənə. Necə idi bu işlə məşğulsan? 6 ildir. Как называется этот ковёр? Этот ковёр называется корабль Ноя. Деməli, xalçamızın adı Nuhun gəmisi olur. А кто автор этого ковра? Автор этого ковра Фаик Мали. А сколько уже времени вы занимаетесь этим делом?
Этим делом я занимаюсь ровно 3 года. Интересное дело. Mən könüllü Bağırova Aysel, papaqçılığın inkişafı ilə bağlı araşdırma aparıram. Azərbaycanda papaqçılıq sənətinin tarixi çox qədim olmuşdur. Vaxtı ilə Azərbaycanda 650-yə yaxın papaqçı yaşayıb yaratmışdır. Bu sənətin Gəncədə də yaşadılması böyük əhəmiyyətə malikdir. Hal-hazırda papaqçılıq sənəti öz qədimliyini qoruyur. Siz çox gənc yaşdasınız. Necə oldu ki, bu yaşda sizdə bu sahəyə maraq yarandı? Bu, belə deyim də, ailədən gəlmə sənətdir, babadan gəlmə sənətdir. Mən də öyrənmişəm, həvəsim var. Bəli, çox gözəl. Bilmək istəyirdi ki, müasir gənclər arasında bu sənətdə kifayət qədər həvəs var? Yox, belə deyim də, siz də bilirsiniz ki, yəni indiki gənclər belə bir papaqlar istifadə eləmirlər. Ona görə də elə bir maraq yoxdur. Belə bir şey. Mən könüllü Mehdiyeva Fəridə oymaçılıq sənəti haqqında araşdırma aparıram. Bugünədək Azərbaycanda oymaçılıq sənəti bir neçə inkişaf mərhələsindən keçmişdir. Keçmiş vaxtlarda olduğu kimi, bugün də Azərbaycanda bu sahəyə maraq vardır. Oymaçılıq sənətinin mərhələlərinin araşdırılması mənim üçün çox maraqlıdır. Ata babadan gəlmədi, Allahın verdiyi nimətdir. Biz həmişə çalışırıq ki, sənətimizi sevə-sevə işləyik. Mən indi saat 7-də dururam, elə olur, 6-da səhər-səhər dururam, gecə saat 2-3-ə kimi pirliklə işləyirəm, yavaş-yavaş öz sənətimi işə edirəm. Qoz ağazında işləyirəm, palı dağaçda işləyirik. Ondan sonra Lipada, Cökədə, çeşitli ağaçlarda, Şabalı dağazında, Armı dağında. Ələ xüsus, mən o çox sevdiyim, sənətdə çox sevdiyim bir şey var ki, ağacı kökündən çıxardıram, qurumuş ağaçlar, onun kökündə işləyirəm həmişə. Orada gözəl, Allahın verdiyi gözəl nimətlər var, o nimətləri üzə çıxartmaq. Özümüzü də işərə ki, bu sənətdən bir balaca anlayasan ki, o işi görə biləsən. Mən könüllü mehrab sənətkarlığın misçəlik sahəsini öyrənirəm. Misin kəşfindən sonra bugünədək yüksək inkişaf mərhələləri keçmiş misçəliyin Gəncədə yaşadılması və müxtəlif sənət nümunələri hazırlanması çox diqqətə layiqdir. Biz Asan Xidmət Mərkəzindən könüllülər, Nərmanlı Mehrab. Sizə necə oldu bu peşəyə qarşı bir həvəs yarandı, maraq yarandı? Biraz məlumat. Çox vaxtı həmişə rəhmətli olsam misiyyəli sənət. Baxsədə elə bir buna gedib ki, bu misiyyəli sənətini yaşar ki, bu cəmat çətinlik hükümət. Gəncə Asan könüllüsü Nəcəfov Orxan, Məmməd müəllim, bu sənəti gələcəkdə başqa nəsillərə və yaxud da övlatlarınıza mı olsun? Aşılamaq, göstərmək niyyətiniz var, yoxsa? Bu sənət ölmə sənətdir. Bu sənət görünətəli gözəl sənətdir ki, bu sənət ancaq bizim qara millətdə, Azərbaycan millətinə aiddir. Özə bizim dədə-baba yurdumuz İsmailullah Hüşkəndi var. Bu əsr müsgəri sənəti İsmailullah Hüşkəndində. Mən sənəti yaşatdım, indi balalam yaşadı, şükür edirəm. Mən könüllü Fətullahzadə Gülbanov. Heykəltaraşlıq sənəti haqqında öyrənirəm. Heykəltaraşlığın incəlikləri onu öyrəndikcə üzə çıxır. Min illərdən bəri yaradılmış heykəl nümunələri bəşər tarixinin canlı şahidləridir. Təsadüfü deyildir ki, heykəltaraşlıq insanın nəcib əməllərini, şərəf və şöhrətini əsrlər boyu yaşadan ən gözəl sənət növlərindən sayılır. Yarandığı vaxtdan bu günə qədər Azərbaycanda bu sənət növü inkişaf edib və təkmilləşir. Gəncə Asan könüllüləri olaraq bu gün Asiya Həsənovun emalatxanasındayıq. Heykəltaraşlığın tarixi haqqında məlumat verərdiniz. Heykəltaraşlıq təşkil sənət növlərinin çıxdı. Əvvəli sənətlərdən biridir. Bugünkü dövrdə heykəltaraşlıq sənətinə tələbat necədir? Şəhər salmayla bir vasitə bağlı olan sənət olduğuna görə bu gün obadlıq işlər çiftliyimizin respublikada, o cümlədən də bizim Gəncədə heykəltaraşlığa tələbat artıb. Necə oldu ki, sizdə buna maraq yarandı? Bu maraq qalaq uşaqlıqdan idi. Mən burada Gəncədə indiki elmlər elm mərkəzi deyilən Deycanan elm mərkəzi. Orada bizim rəssamlı məktəbimiz var idi. Mən ora
getdiyimizdə rəssam məktəbinə getdim. 4 il ondan sonra Əzim Əzimzadəni gördüm. Sonra 6 il rəssam akademiyasını bitirdim. Sonda bizə bir neçə dənə əl işinizi göstərə bilərsiniz? Bax, hal-hazırda üzərində işlədiyim görkəmli kompozitorumuz, bütün dünya ilə səs dünyası salmış cücələrimiz, uşaq mahnısı, müəllifi, qəmbər geyimli. Yəni, bu, axırın bir şeydir. Bundan öncə Nizamini, Hadisiyyət üçün, Gözüm rayonunda Hadisiyyət qəsəbəni üçün. Bizə vaxt ayırdığınız üçün çox sağ olun, müəllif. Siz də çox olar, bu işçi də ki, elə vaxt tapıb bura gəlirsiniz. Sizə də sağ ol deyilən. Bu da bir təbliğatın bir formasıdır. Sağ olun. Mən Tağyeva Gülşən sənətkarlıq qrupunun üzvüyəm. Azərbaycanda sənətkarlıq nümunələri daş, sümük və ağacdan ibarətdir. İlk istehsal təsərrüfatının yaradılması sonrakı mərhələlər üçün də çox əhəmiyyətlidir. Gəncədə sənətkarlıq nümunəsi eramızdan əvvəl 1-ci minillikdə yaradılmışdır. Biz gənclər çalışmalıyıq ki, bu sənətkarlıq nümunələrini qoruyaq və davam etdirək.